Hazırda Vakansiya Bankında 30 minə yaxın iş imkanı mövcuddur. Bunu Dövlət Məşğulluq Xidmətinin rəisi Mustafa Abbasbəyli deyib. O bildirib ki, vakansiyalar üzrə əmək haqqı 250 manatdan 9500 manata dək dəyişir. İstənilən şəxs öz bilik və bacarığına uyğun vakansiya seçib göndəriş formalaşdıra bilər. Göndərişlərin işsiz şəxsə uyğunluğu məşğulluq mərkəzləri tərəfindən təsdiq edilərək, işə götürənlərə yönləndirilir. Xidmət rəisi qeyd edib ki, yaxın vaxtlarda Vakansiya Bankı yeni innovativ yanaşma ilə fəaliyyət göstərəcək. Süni zəkanın köməyi ilə iş axtaranlara vakansiya, işçi axtaranlara isə müvafiq əməkdaş insan müdaxiləsi olmadan təklif olunacaq.